Müzəffər Ali başkomandan və rəşadatlı ordumuz sayəsində böyük qələbənin sevincini yaşadığımız bu günlərdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid ailələri və Qarabağ müharibəsi əlillərinin mənzillə təminatı proqramı da uğurla davam etdirilir. Bu gün Qusarda bu kateqoriyadan olan 4 ailə fərdi mənzillə təmin edildi. Gözləmə qatı ola bilər. Qızarda evlərin təqdim edilməsi mərasimində əmək və əhalinin sosial müdafiəsi nazirliyinin tabeliyindəki Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov və rayon icra hakimiyyətinin nümayəndələri iştirak ediblər. Vurğulanıb ki, uğurlu daxili və xarici siyasəti ilə ölkəmiz böyük qələbəyə nail olub. Bununla paralel ölkədə həyata keçirilən sosial layihələrin icrası da uğurla aparılır. Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov rəyyatı açıqlamasında bildirib ki, indiyədək ölkəmizdə 8500 şəhid ailəsi və müharibə əlili mənzillə təmin edilib bu gün ölü çözrə şəhid ailələri və müharibəlilərinə 107 mənzilin verilməsi nəzərdə tutulub. Cari il əvvəllərinə verilmiş tapşırığa uyğun olaraq bu il 1500 bu 1500 nəfər bu kateqoriyadan şəxslər mənzillərlə və fərdi evlərlə təmin olunacaq. Artıq onların böyük hissəsi təmin olunmuşdur. Bu gün müxtəlif bölgələrdə 57 fərdi və Gəncə şəhərində 50 mənzil vətəndaşların istifadəsinə veriləcəkdir. Onlardan dördü Qusar rayonunda yerləşir. Yəni mənzillər artıq alınıb təmir olunur, vətəndaşların istifadəsinə verilir. Fərdi evlərin də tikintisi artıq yaxınlaşma mərhələdədir, yaxınlaşdıqca vətəndaşların istifadəsinə verilir. Mənzillə təmin olunan şəhid ailələri torpaqlarımızı işğaldan azad edən, düşmənə sarsıcı zərbələr vuran ordumuzla fəxr etdiklərini bildirib. Onlar dövlət tərəfindən yüksək qayğı ilə əhatə olunduqlarından da razılıqla danışıb. Qardaşım Davudofizolli Qazanfərov oğlu 1-ci Vətən müharibəsində şəhid olmuşdur. Və biz mənzil şəraitimizi yaxınlaşdırmaq üçün adətən o qonlara müraciət edirik və bizim müraciətimizi dərhal eşitdilər və bizi fərdi mənzillə təmin etdilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə, yaralılarımıza Allah şəfa versin. İnşallah qələbə bizimledir. Bu e, gördüyü işə görə dövlətimizə minnətdarlığımı bildirirəm. Qeyd edək ki, bu gün Şimal bölgəsində Qusar layanaşıq Xaçmaz rayonunda da 9 şəhid ailəsi və müharibə əlili fərdi mənzillə təmin edildi.